Quba rayon polis şöbəsinə rayon sakini Zeynəb Məmmədovanın kafedə xilafsız yuva təşkil etdiyi barədə məlumat daxil olub. Gecə saatlarında polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində kafe sahibi və oğlu, eləcə də həmin kafedə işləyən 5 qadın saxlanılaraq rayon polis şöbəsinə gətiriliblər. Faktla bağlı Quba rayon polis şöbəsinin istintaq bölməsində Cinayət Məcəlləsinin 243 fahişəliyə cəlb etmə və 244 əxlaqsızlıq yuvaları saxlama maddələri ilə cinayət şəchilib, araşdırmalarsa davam etdirilir.